ABŞ'da maraqlı və qeyri-adi gəmi hazırlanıb. Nuh Peyğəmbərin gəmisini real həcmdə 150 metrlik kopyasını hazırlayıblar. Kentucky ştatının Florence şəhərində Ark Encounter parkında inşa edilən taxta gəminin içərisində muzey yerləşir. Muzeydə Nuhun gəmisindəki abuhavanı yaratmağa çalışıblar. Gəminin ərsiyə gəlməsi 10 milyon dollardan artıq başa gəlib. Gəmidə Nuh Peyğəmbər və ailəsi müxtəlif heyvanlarla birlikdə dünyanı su basması rəvayətində olduğu kimi təsvir olunub. Gəmi muzey istifadəyə verildiyi birinci ildən Nuhun gəmisini 1 milyondan çox turist ziyarət edib. Gəminin ölçüləri müqəddəs kitabda təsvir olunduğu kimi hazırlanmışdır. Uzunluğu 300, eni 500 kub və hündürlüyü 300 kubdur. Gəmidə o dövrdə yaşayan bütün heyvanlardan bir cüt götürüldüyü də göstərilib. Nəsli kəsilmiş heyvanlar maket formasında düzəldilib.